Bilirsiniz abacı, o dünən oxuduğum Laçın mahnısına sevgi artıb, görəm bəyan eləyib. Və qərara gəldi ki, Aniyayla bir klip çəkək. Mahnın da adı Vay Laçın olsun. Elə bil ki, orada mən oxuyuram ki, heç görürsən sevgilinin halını. Aniya da oyla deyir ki, sən bir də görərsən qulağının dalını. Mən də oxuyuram ki, Aniya ki, məsələn, getmə uzaqlara, o da deyir ki, yaxşı bax uşaqlara. Belə bir qəmli mahnı olacaq. Rejissor da bizim Xarici İşlər Naziri Zöhrab Mantakaçıkaçıyan olacaq. Adını da deyəmirəm, elə onu arada Zöhrə deyirəm. Turub da mesaj yazıb ki, o klipə məni də sal. Macron da deyir ki, nə qədər maddi dəstək istəsən verəcəm. İnanıram ki, çox gözəl bir klip olacaq. Altta da yazılacaq söz, muzik, paşik. Belə bir